Salam əziz balalar. Bugünkü dərsimizdə biz sizinlə rəqəmlərin yaranması mövzusu ilə bağlı bir neçə ev tapşırığını birlikdə yerinə yetirəcəyik. Gəlin ilk tapşırığımızın şərtini oxuyaq. Məşhur riyaziyyatçı Əl-Xarəzmi haqqında məlumat vərəqi hazırlayın. Əgər yadınızdadırsa, biz məlumat vərəqinin hazırlanması qaydası ilə tanış olmuşduq. Əl-Xarəzmi haqqında ensiklopediyalardan, müxtəlif mənbələrdən, o cümlədən internet saytlarından məlumat toplaya bilərsiniz. Və topladığınız məlumatları məlumat vərəqində qeyd etmək üçün göstərdiyim ardıcıllıqdan istifadə edə bilərsiniz. İlk növbədə məlumat vərəqində başlığı qeyd edirsiniz. Daha sonra Əl-Xarəzminin kimliyi, onun anadan olduğu yer, yaşadığı illər, əsas xidməti və onun haqqında topladığınız əlavə məlumatları qeyd edə bilərsiniz. O cümlədən məşhur riyaziyyatçının təsvirini də yerləşdirə bilərsiniz. Keçək növbəti tapşırığımıza. Rəqəmlərin yaranması ilə bağlı deyilənlərdən hansı doğrudur? Mətnə əsasən əsaslandırın. Gəlin fikirləri oxuyaq. İlk rəqəmlər Hindistanda yaranmışdır. Bu fikri əsaslandırmaq üçün mətnə qayıdaq. Əgər yadınızdadırsa, mətnin ilk yarımbaşlığında belə bir cümlə var idi. İlk rəqəmlər qədim Misir ölkəsində yaranmışdır. Deməli, belə çıxır ki, A bəndində yazılmış fikir doğru fikir deyil. Digər fikirlərə baxaq. B bəndində qeyd olunur, Roma rəqəmləri ərəb rəqəmlərindən əvvəl icad edilmişdir. C bəndində deyilir ki, Misir rəqəmləri Roma rəqəmlərindən sonra icad edilmişdir. Bax, bu fikirləri də əsaslandırmaq üçün mətndəki 4-cü yarımbaşlığa müraciət edə bilərik. Gəlin həmin yarımbaşlıqdan 1-2 cümləni oxuyaq və asanlıqla hansı fikrin doğru olduğunu müəyyən edəcəyik. Ərəb rəqəmləri ilə tanış olana qədər Avropalılar Roma rəqəmlərindən istifadə edirdilər. Deməli, belə çıxır ki, Roma rəqəmləri ərəb rəqəmlərindən öncə yaranıb. Digər cümləmizi oxuyaq. Qədim Romalıların icad etdiyi rəqəmlər Misir rəqəmlərinə bənzəyirdi. Bax, bu fikirdən də belə aydın olunur ki, deməli, Misir rəqəmləri Roma rəqəmlərindən də əvvəl icad olunub. O zaman belə müəyyən olunur ki, C variantındakı fikir yanlışdır, B variantındakı fikir isə doğru fikirdir. Bax, belə uşaqlar, bugünkü dərsimiz burada sona çatdı. Növbəti dərsimizdə görüşərik. Hələlik.